Assalamu alaikum hürmetli küzetuvçular, Bağat Hafta Soda kanalını abunəçilər. Bugün 12 iyun 2024 yıl Bağat Hafta Soda'a zor, taza, aksiya narxdaki avtomobillerimiz gəgən, çotki narxda abunəçilərimizi yenə narxdan çürüb, opşi narxlarını reklama kılıb ötəmiz əziz yurttaşlar. Bu videorolikimizdən gəgən, indiki videorolikimizdə aksiya narxda kredit malumatlarından bərib hazır opşi, indiki videorolikimizdə aksiya narxı əbiyyətə qarab düşədi xuda xalası. Əbiyyətdən ki, neçə birlədə uzaq, 12-lədə düşüb birəmiz zor narxada. Yenə bir videorolik taşımız Instagram, YouTube kanalımıza. Dostlar isə hazır o pişi videorolik qılamız. Görüb tamaşa qılıb para verəsə. Bizə də avto kredit, avto barter, naxt pul əsasında savdalarımız mövcud. Kegin, bemalal satılada o maşınlarınız olsa, bağat avto savdağa əkkələyini özləmiz. Naxt pul əsasında xərit qılıb alamız. İli şöyrdə qoyub, qısqa vaxtın içində satıb verəmiz. Yardan beləmiz kolumuzdan gəlincə. Dostlar, aksiyaya köp maşınlar qoyduqmız. İltimas qılıb sorumuz. Bizə bilən bolub, kollab, kuatlab, like basıb güzətçiyizini. Əsə, videolikimizini başladık. Güzətib, bora verəsizlə dostlar, yurttaşlar. Pəstə növmələmiz qaldıramız. Rusiyada, Kazakistanda yürgən yurttaşlarımız. Xalan maşınlarını görsətləsələ, içini, deyişini, kredit malumatlarını verəmiz. Köp telefonla boladı, köp yurttaşlarımıza. Cevap bəri ölmündürükümüz, üzürlü dostlar. Şönünü üzürləti qoyamız, geçirəsilə də. Dalşiyyənə yazınla malumatlarını bir yandan bərb para verədi balla, xudan xalasa. Yazsanız da, WhatsApp-dan, Telegram-la. Nexia 3 avtomobilimiz 2019-cu ildə işləb çıxanlığından 29 min kilometr tutdu. Kuzub 20 boş balonları bu. Maşınımız benzində. Dım ideal sastanədi avtomobilimiz. Baxası 110 milyon son. Naxtı olsa 110 milyona bərilədi. Yegelədən o maşı avtomobilimiz. Avtomat kırıbki, aksiyyət kobutlarımız 158 milyon sondan 2023-cü ildə işləb çıxanlığından 9 min kilometr yürüyən benzində. Maşınımız baxası 148 milyon son. 2023 benzində boş balon birinci nömrə alınan 9 min kilometr tutdu. Əziz yurttaşlar mexanika kırıbki. Dım zoruna 148 milyon sonra dım zoruna. Kobalt avtomobilimiz avtomat kırıbkələri, short sprebkələri, nöl prebekləri 158 milyon sonra. Şöyrdə xuda xalasa. Növbətdək göstədən avtomobilimiz Juli avtomobili 1987-ci ildə işəb çıxanan yürgən naməlum metan qazı və krasikəsi asıcıqlı taxlanan. Maşınımız baxas 16 milyon son. Egelədən avtomobilimiz metan qazan bax, təyyar. Gəlişdirib bərilədi, əziz yurttaşlar. Nexia 2 avtomobilimiz lüks kondisioner 2015-ci ildə işəb çıxanan krasikəsi zəngcayla işlənən yürgən 230 min prebek ürtdürdü. Metan qazı bax, baxası 63 milyon sondan gəlişdirib bərilədi, əziz yurttaşlar. Boş balon, ideal sastanədi avtomobilimiz. Tiko avtomobilimiz 1996-cı ildə işləb çıxanan yürgən 293 min prebek yürgən benzində. Baxası 22 milyon son klasik asıcıqlı taxlağa. Yan tərəfdə xuda xalası göstərən avtomobillarımız, Damaz avtomobillarımız 2023-cü ildə işləb çıxanan birinci nömrə alınan boş balonları bu. Defekt yox maşınımızda. Dım, yəngi maşınımız, baxası 98 milyon son. 2024-cü ildə işləb çıxanan bir həftə 10 günlük maşın, short sprebkə baxası 99 milyon son, əziz yurttaşlar. Short aksiyyəti. Yenən bir damazımız 100 milyon son. Short sprebkə, bu maşımızdan 0 prebek. 0 prebek, 24-cü ildə damazlarımız. Bərgisi 100 milyon son, short sprebkəsi. Ula xalasa, bir an tərəfdə Spark avtomobillarımız var. Spark avtomobilimiz 2011-ci ildə işləb çıxanlığa mexanika qorub ikinci pozisiyası əziz yurttaşlar. 227 min prebek ürtürdü benzində. Boş balonları bax, krasikəsi radnoy. Avtomobilimizin baxası 62 milyon son. Nexia 3 avtomobilimiz 2018-ci ildə işləb çıxanlığa krasikəsi kapotunun yüzündə bax. Pakalenə metan qazları bax, maşınımız 18-76 min yürgən boş balon diskələ qoyulğan mexanika qorub ki. Norotla qılınan küzətçiləriniz mümkün. Baxası 115 milyon son. 2019-cu ildə işləb çıxanlığına 133 min prebek ürtdürgən Cobalt avtomobilimiz mexanika korobka, krasikəsi radnoy, ideal sastanədi avtomobilimiz. Baxası neçtəmiz 115 milyon son. Şöyrdə aksiyaya karasivet mexanika korobka Cobalt'ımız qoyubmız 2024-cü ildə işləb çıxan yürgəni 100 km nömrəli alınan baxası 145 milyon son karasivet əziz yurttaşlar. Keyin növbətdə göstərdən avtomobil. Short sprep ki, axşam gəldi bu salonun əziz yurttaşlar. Cobalt avtomobilimiz 2019-cu ildə işləb çıxanan yürgən 85 min prebek metan qazı var.
Bahası 133 milyon son bosa belirledi. İdiye sastanede mekanik olarak ki diskele koyulgan. Avtomat diskele 2024 kobutlarımız 149 milyon son lan. Mekanik olarak ki aksiyetler 149 milyon son lan. 2020 birinci yılda işlep çıkanlılgan. 252 prebek yürgen metan gazı var. Bahası 134 prebek. Kraskes taza. İdeal sastanede. Bahası işten 133 milyon sonundan geliştirip verildi. Gentra avtomobilimiz. Cobalt avtomobilimiz. Mekanik ekorup ge. Şot sprep ge. Mekanik ekorup ge. 149 milyon sonundan. Karat vereyim. Şöyle mendettir video. Növbetteki avtomobilimiz Gentra avtomobili 2014 yılında işlep çıkan yürgen 61 bin prebek benzinde bahasını işlemiz 108 milyon sonundan geliştirip verildi. Maşin Egele'den 2014 100% radnoy benzinde boş balon umuman defekt yok 64 bin kilometre tuttu. 108 milyon son. Mekanik ekorupya kobultumuz 2024 salondan get tuttu avtomobilimiz. Bahası 149 milyon sonla mekanik yakarıp gelip Allah kalası bagat haftası odada. Bir an tarafta Allah kalası Captiva avtomobilimiz 2009 yılı işe çıkanlığından tak 165 bin prebe kürtürptü kraskesi asıcıdık taklanga esiyedik kılıp taklanga bu maşımız metalik süvet boğan kara süveti özgertilenge diske norotla kılındıgan maşımıza salon kusuna tüneyin kılıp taklanga bahası 135 milyon son. Nexia 2 avtomobilimiz 2010 yılında işlep çıkanlığına. Pollux maşınımız metan gazı bak. 120 bin prebe gürtürktü. İdeal sastanede avtomobilimiz Zenca ile işlenge. Kraskesi Radno başka cahil. Bahası 55 milyon son. Mekanik ekorupke kobultumuz 149 milyon sondan 0 prebe şot sprep gele. Spark avtomobillerimiz Huda Halas'a 2022 yılında işlep çıkanlığına 11 bin kilometre tuttu. Kraskes taza, boş balonla da defekt yok maşınımız. İdeal sastanede. Bakalım 115 milyon son. Gentra avtomobilimiz lüklü varyantı. Kara svet. Salondan get tuttu bu maşınımız. Şot sprepke nömer alınmam. Bakası 188 milyon son. Nakit pula verildi. Gentra avtomobilimiz 2018 yılında işlep çıkanlığına 87 bin kilometre tuttu. Metan gazları bu. Bahas 125 milyon son. Kraskes Radno. Cika 2 svet. Premier 10 kısımız 6. padisiyesi. Bu maşınımızın bahası Huda Halas'a. Tak. Brejli ömür alınan 0 prebek. 6. Premier padisi 10 kısımız. 195 milyon son. Gentra avtomobilimiz 2022 yılında şerp çıkarlığına 500 kilometre yürüttürüptü. Nömeliler bor. Yengi maşınımızın bahası 151 milyon son. Nevetteki avtomobilimiz Gentra 2015 yılında işlep çıkanlığına propan gazla da 130 bin prebek yürgen maşımız Radnoy. Kendinki kapatında mezi petno kişkine yine bir petno su bu ez yurttaşta bahası 105 milyon son. Metalik svet kobultumuz avtomat korupke style 1-2 günlük maşin bahası 152 milyon son nan bagat hafta soda da metalik svetler ez yurttaşla avtomat korupkeler. 2020 yılında işlep çıkanlığına Nexia 3 avtomobilimiz tak. Prabeki 90 bin kilometre tuttu. Bahası 112 milyon son. Mekanik yakırıp ki Radno kraskesi. Metalik svet kobultumuz narkı 152 milyon son lan. Avtomat kırıp ki şot sprep ki 0 prabekle. Bir de avtomat kırıp ki yine bir kobultumuz var. 0 prabek. Bahası 2024 3-4 günlük maşin. 158 milyon son lan. Nexi 2 avtomobilimiz 2009 yılında işlep çıkarlığına metan gazları bak. Kraskes Zencala işten 330 bin prebe gürgen. Bahası 55 milyon son. Aziz yurttaşlar, Huda Halas'a Bagat hafta sonunda da durgan maşınlarımızın nakhlarını görsettik. Günde etibar kurup batırgan basanızla 7-8 maşın satıladı. Şimdi Huda şükür zor soğuda normalni Huda şükür etemiz. Günde 10'a yakın maşı alınadı. Taza maşınlar gelinedi bir yere. Günde maşı almaşadı ezdirttaşlar. Gündeki videolukimizde günde eksili günde şunu ettirip çıraylı kılıp YouTube kanalımıza, Instagram kanalımıza koyup paramız ezdirttaşlar. Ezdirttaşlar bu kılttırgan mehnatlarımızı azgına kadırlar. Like basıp güzel çizdi iltimas kılıp soruyumuz. Aksiyaya köp maşıyla koyamız ezdirttaşlar. Etibar kılıp batırgan bolsanız da. Çünkü
birge durup, birge bulup, kollap kuvatlap dursanız da Xuda xalasa, narxlarım hemmesi zor buladı. Bizler hem işlerimiz ruvajlanadı, narxlarım düşedi. Birge duruş gerek fakat. Like basıp güzelçiliği şey iltimas kılıp sorumuz. Like bassanız da bizlere yardım olalım. Ezurttaşa. Mənzilimiz Bağat Center. Dehkan bazarının elinde Xuda xalasa. Kütük kalamız gelə verəsinə. Rahmet.